Salam, bugün Kodera yazı işlərindən sualın izahını verəcəm. Maraqlı bir sualdır. Gəlin sual oxuyaq. İki siyahının elementlərini klaviaturuna daxil edərək, onların eyni indeks elementlərinin əbobunu hesablayın və yeni siyahı əlavə edərək hesab edən Python yazın. Gəlin siyahılarımızı iki siyahı yaradaq. Siyahı, məsələn, bir siyahı bir elementimiz olsun. Bir sətirdə yaradacağım. Əvvəlki proqramlarda mən bunu necə yaradırlar, mən izah eləmişəm. Input. Olacaq siyahımızın elementləri. Dövr yaradaq. Siyahımızın neçə elementi olsun bizdən soruşacaq. Siyahı birin neçə elementi. Sonra ikinci siyahımızı yaradaq. Bu olsun bizim siyahı 2. Siyahı 2'nin neçə elementi olsun. Dövrə salacaq. Məsələn 5 elementi olsun. Hər dəfə klaviaturdan 5 dənə bizdən tam ədəd istəyəcək. Siyahı 1 və siyahı 2 eyni sayda elementlər olacaq. Sonra bir siyahı 3 yaradaq, siyahı 3, boş bir siyahı 3 element yaradaq. Çünki bizə deyir ki, eyni indeks elementlərini əbobunu hesablayın və yeni siyahıya. Bu bizim yeni siyahımızdır. Əbobunu tapacaq və bu siyahıya əlavə edəcək. Əlavə etmə appenddən də istifadə edəcək. Gəlin dövrümüzü yaradaq. For, in, range, len. Eyni sayda siyahı olduğuna görə siyahı 1 götürdüm. Əlavə eləsin siyahı 3'ə. Siyahı 3 nöqtə append funksiyadan istifadə edib yazacağım. Əbob siyahı 1 i siyahı 2 i. Bu funksiyadan istifadə əbobunu tapacaq, append eləyəcək siyahı 3'ə. Çapa geçsin. Bu bizim proqramımızın əsas kodudur. Print çapa geçsin siyahı 3. Gəlin funksiyamızı da yaradaq burada. Dev əbob adında funksiya yaratmışam. Əbob x, y bizim lokal dəyişənlərimiz olsun. Gəlsin burada yoxlasın. Mən əbobun tapılmasını Euclid algoritmindən istifadə edəcəyim. Çox sadə olduğu üçün, yəni proqram kodu qısa olsun. Euclid algoritmi necədir? Məsələn, 2 ədədi, məsələn, x və y-in əbobunun tapılması qaydası necə idi? 0 olana qədər davam elə. Məsələn, böyük kiçiyə böl, böyük kiçiyə böl. Əgər qalıq 0-dırsa, deməli, ən kiçik ədəd əbobdur. Deməli, necə işləyəcək burada? While nə qədər ki, y, yəni biz dedik, böyük kiçiyə böldük. Deməli, qalığımız 0-dırsa, deməli, kiçiyimiz əbobdur. Deməli, y 0-dan fərqlidirsə davam elə. Ümumşərtli dövrdən istifadə edirəm. X, y bərabərdir. Y, x faiz y. Ta ki, y-imiz 0 olana kimi davam edəcək. Return qiymət qaytarsın nə? X-imizi, kiçiyin qiymətini qaytarsın. Kiçik üzrə bizim olacaq əbobumuz. Yəni, necə işləyəcək? Bu Euclid algoritmi necə işləyəcək? Məsələn, tutaq ki, x və y-imiz biri 15-dir, biri 30-dur. Gəlin bunun yazılı şəkildə izah edeyim, bunu başa düşək. Tutaq ki, 15-dir. 15, bir dəqiqə. 15-dir x-imiz, y-imiz 30-dur. 30'dur. Gələcək y 30 olacaq. 30 müsbət ədəddir. Yəni 0-dan fərqlidirsə demək davam edəcək. X, y bərabərdir. Yəni belə işləyəcək. X, y bərabərdir. Y-imiz 30 idi. X-imiz nə idi? 15 idi. 15 30-sa qalığımız 15 edir. 15. Deməli qiymətlər dəyişdi. X-imiz oldu 30. Y-imiz oldu 15. Bir də şərtə qayıdacaq. Şərtdə nə idi? Y-imiz 15 idi. 15, y 15'dir. Y 15'dir. Gələcək bir də x.
Y bərabərdir. Burada y-imiz 15'ti. 15'i koyduk yerine. Virgül x'i y-ə böldü. X'imiz neydi? 30 idi. 30'u 15'e bölsək 0 edəcək. 0. Biz dedik axı, böyüyü kiçiyə böl, böl, qalığı götür. Əgər qalıq 0-dırsa kiçiyimiz nədir? Kiçik ədəd bizim əbobumuzdur. Gələcək while-a. While y-imiz 0 idi axı. 0 şərt ödəmədik deyə, deməli şərt bitdi. Qiymət qaytarsın x. X-imiz nə idi? 15 idi. 15 qayıtdı bizim oldu əbobumuz. Demək, bu qayda belə işləyəcək. Müxtəlif cür yazmaq olar. Məsələn, necə yazmaq olar? Böyükdən kiçiyi çıx. Məsələn, x 15-dir, y 30-dursa, məsələn, 30-dan 15-ə nə qədər ki, x və y bir-birindən x fərqlidirsə y-dən, gəl burada x böyükdürmü y-dən, böyükdürsə x-dən y-ə çıx. Böyük deyilsə y-dən x-ə çıx. Yəni, belə davam edən nə vaxta kimi x bir-birinə bərabərdirsə, yəni ya x, ya y deməli əbobumuzdur bizim. Bu qaydadan da yazmaq olar. Bu biraz uzun gedir deyə mən bu formada yazdım. Yəqin ki, başa düşülər. Gəlin qiymətlərimizi verək yoxlayaq. Siyahı birin elementləri. Siyahı birin elementləri neçə element olsun? 5 element olsun. Hansılar olsun? 15, 17, 34, 6, 9. Siyahı 2'nin neçə element olsun? Eyni sayda element olsun, 5 tane element olsun, hansılar olsun? 30, 34, 99, 28 və 81. Əbobu budur, deməli 15. 15 və 30'un əbobu 15'dir. 17 və 34'ün əbobu 17'dir. 34 və 99'un əbobu 1. 6, 18'in əbobu 6. 9, 81'in əbobu 9. Deməli, bizim proqramımız doğru işləyir.